İki yumurta vururuz. İki kaşık tuz sür. Bir kaşık vur. Pul biber vur bir kaşık da. Şimdi kimyonu da vur. Ay sağ ol. Bu çöreğin ıslanmışı, ıslatmışı o. Böyle. Bir başka kabartma vururum. Yumuşak olsun diyene. Biraz da sarımsak. Bunu yaxşı yoğurmalıyam.
Yaxşı yoğurdu. Qoyuruq dinlənsin bir yarım saat. Bu lülələrimizi başlayıb qızartırıq. Soğanı tökürəm içinə, yaxşı qoruruq bunu. Biraz bitki yağı vururuq, qorulsun, sos düzəltcük. Biraz cəfəri vururuq buna. Yoxdur bura. Bəs qara süd. Pul biber. Bəs də sarı kök. Yine pomidor biberim vurar. Sarımsak vurulur. Bu yemeklerde sarımsağı çok işlerdir. Stəkan su vururuq buna. Götürürəm bunu, qoyuram. İndi ayrı.
tökürük. Üç stəkan süt olur. Dökür. Sarımsağı, tuz, biraz da qara istiyor. Daha hazır. Tavamızı qoyaq qızsın. Əlimizi hazırlayaq. Belə. Qızarcıydı. Bir stəkan ilıq su. Belə.
Sonra yağ da dök. Bir xörək qaşığı quru maya. Bir çay qaşığı duz. Xörək qaşığı pisul. İki dənə yumurta. İki yumurta. Bir də tığa da vur hamısı. Bu yığana ki, mən qatışdırırım. Yaxşı qatışdırırım. Tök hamısı. Elə, birində yığ. Bir yarım saat dinlenir. İşliyin hazırlayırıq, tuvarıq, kəsmir, əzkişmir. Küş qaşıqda pis ox. Belə qatışdırırıq bunları içlik. Xəmirimiz yarım saat dinləndi. Daha 4 dənə kündə. 4. Dəliyirik belə. Kərə yağı ilə yağlayırıq belə.
Şöyle yatımız. Böyle basıram. Kəsmikli şirniyyat. Yumurtalıyırıq. ...180 dərəcədə pişiririk. Güzeldi. Beh beh beh. Kızım gel. Verin biraz onu. Valla. Hayır.